Xəbər verdiyimiz kimi Daşkəsən sakini 1964-cü il təvəllüdlü Tağıyev Şükür Əşrəfoğlu ərazidə qoyun oturan zaman atı sərhədi keçib, o atını gətirən zaman minaya düşüb. Xatırladaq ki, hadisə rayonun Ermənistanla sərhəd olan Alxançalı kəndində qeydə alınıb. Xəsarət alan şəxsin ayağı topuqdan amputasiya olunub. Minanın növbəti qurbanı olan Şükür Tağıyevin görüntülərini təqdim edirik.